İcazə verməsəniz, xac edirəm çöldə gözləyin. Tamam, tamam, tamam. Çöldə gözləyin. İçiniz də qadır. Xac edirəm çöldə gözləyin. Çöldə gözləyin, xac edirəm. Siz vətəndaşın şikayəti var. Vətəndaşın şikayəti şey var, yer var. Qardaşlar, davay, gəlin çölə. Yolda çıxın, həm sən, gəl cavab verirsən. Çağır polisi. Çağır polisi. Gəlin çıxın burda. Gəl cavab ver yenə də. Siz şikayətiniz nədən ibarət? Mənim şikayətim bundan ibarət ki, mənim anamı 3 saylı şəhər kliniki xəstəxanasında öldürüblər. Konkret olaraq, bugünlə burada oturan Mahir həkim, buranın şöbə müdürüdür, cərrahıdır. Bunun həkimi Rasim həkim, mənim anamın qatilidir. 37 gündür mənim anamı yarıblar anatomiya patologiya birliyində, hələ 37 gündür mənim anamı cavabı gəlməyib. Prokurorluq orqanı, şəhər prokurorluğuna rəsmən yazılı ərizə vermişəm. Respublika baş prokurorluğuna yazılı ərizə vermişəm. Onlayn ərizə vermişəm. Bir nəfər də olsun mənim şikayətimə baxmır. Anam ölüb, Sabunçu rayon prokurorluğu, Sabuhu müəllim. Bu işlə, iş onun icraatındadır, baxmır. Hamısı səhlənkarlıq edirlər. 37 gündür meydi yarımlar cavab çıxmadı bəyən. İndi də bu qaçır buradan. Hamısı türkü kimi qaçırlar. Mahir həkim qaçırlar buradan. Anam sağ olanda 3 gün idi burada yatırdı. Aldılar pulu məndən ki, anı sağaldıcıq. Elə ki, həkim anama baxmadı. Səhiyyə Nazirliyinə şikayət verdim. Rasim gətirdi 200 manat mənə otaqda türkü kimi pul verir ki, mən burada yoxam. Sonra da rüşvəti məndən alan Rasim həkim olub. Rüşvət alıb. Bir dənə sakit, bir dənə siz qapıda gəlin, sakit olun. Mənə burada, mənə anam ölüb, siz burada bizi bir dəqiqə, nə bir dəqiqə? Mahir doktorluq burada, o iş var ki, mən gəldim, dedim ki, o Rasim alçağı çıxar bunu burada. Mən dedim ona, Rasimi ananın üstündən çək o yana. Gəl burada, mənə həkim müdafiə eləmiyim. Yaxşı həkim idim, aşağıda işləyərdik, döyüb qoğlayıblar onun aşağı kəndindən. Bu günləri mənim anamın ölümünə səbəb başda olmama Rasim həkim, İkinci də bu həkim, Mahir, məni otağına salıb, deyir ki, anon öləcək, götür, aparam o. Bunu xəstə gəlsinə deyərlər, bunu xəstə gəlsinə deyərlər, sanitar kasımdan tutmuş həkiminə kimi qapıdan salam mələk ki, pul idi, çıxanda pul idi. Hamını verirdi, hamını yedirdirdi, hamıya deyirdi, problem də öyrə o ilə bağlı. Niyə bu işə baxmırdılar bəz? Niyə anamı sağalmırdılar? Hə? Sağdılar, bir ay reanimasiyada yatdı arvaq. Bir aydan sonra götürdülər, onu saldılar reanimasiya. Harada görünür? Biz görmüşük, reanimasiyadan şöbəyə çıxır xəstə, düzdür? Bunlar şöbədən reanimasiyaya xəstə salırlar. 10 gündə orada yazıq arvacı, bax, onu şəkilini göstərim, çəkin burada. Görün, ayaq onun nə gündə idi, baxmırdılar ona. Baxın bir dənə ona, sizə xaric edirəm. Baxın. Hazırda baş həkim, haradadır? Baş həkim, buranın şöbə, baxın. Bu ayaq, sizə sual verirəm, neçə günün privaskasıdır, ölən günü çəkilib bu, ölən günü xəstə öləcək deyənə baxmırdılar, baxın, bu idi buranı. Mahir doktorluq nə iş var? Cənab prezident səhiyyə sisteminə pullar ayrı, milyonlarla, mənə burada dərman aldırırdı. Mənə burada dərman aldırırdılar. Ringera, bax həmin Rasim həkim. Ondan sonra reanimatologlar çıxırdı yuxarı, dərman aldırırdılar. Sarğı otağı dərman aldırırdı mənə. Hamısının yazılı kağızları var məndə. Ekspertə göndərin, əl imzalarını, yazılarını toplasınlar oradan. Durun, bayrədə danışaq, durun xaricim. Mənə gəlsin, cavab versin. Mənim anamın ölümü ilə bağlı cavab versin. Necə mənim doktorum? Həmin sənə doktorum mənim anamı öldürür. Ama bilirsiniz nə? Valideyə bilirsiniz nədir? Allah köməkçisi olsun. Mənim anamın qatilləridir bu iki həkim. Bu iki həkim mənim anamın qatilidir. 37 gündür səbir elədim. Daha səbirim buna qədər. Daha səbirim buna qədər. Həkimlər otağına Rasimin otağına. Xayiş edirəm. Gəlsin Rasim. Rasim doktoru gözləyir, Rasim doktor gəlsin. Gəlsin cavab edin. Şərəfsizlər. Çox rahatdır, hə? Adamı öldürəsiniz, pullarını yiyəsiniz, sağasınız, ondan sonra rahatçılığa yol verəsiniz. Bilmirdiniz, bunun aqibəti belə olacaq. Səhiyyə Nazirliyinə şikayət edirəm. Nazirliyin mənə dönüb utanmaz-utanmaz məktub göndərir ki, Rasim günahsızdır. Allah onun bəlasını versin, günahsızdır səhiyyə.
Allah onun bəlasını versin, günahsızdır. Xəstə mənim, xəstəm ölüb amma. Xəstəni tələb elə, haqqımı tələb elə. Sakitçiliyə burada qutardı sakitçiliyi. Bir ay burada elədi sakitçiliyi. Mən də xəstəyəm. Bir ay sakitçiliyə rəayət elədi. Anamı öldürdü rəsmən. Ha, bacım da var, 4-cü mərtəbədə öldürdünüz. 19 yaşında qızı qəbirə mən qoymuşam, əlimini. Anamı da qoydum qəbirə. Çox sağ olun. Bu boyda xəstələr, bu boyda xəstələr bilsin burada həkimlərinə işə baxır. Oyansınlar, haqqını da tələb eləsinlər. Oyansın da xəstələr. Ah, gəlsin səsmə səs versinlər. Xəstədir bildi. Ha, səsə salma. Bəs, mənə də səsə salma, salma, salma. Ha, beş sürün də. Mazlıyı Suzan bu zərə. Çağır onu, Rasim gəlsin, cavab versin. Bunun da bu dəqiqədə Səhiyyə Nazirliyinin qabağında həmin bu keçi mən orada keçirəcəm aksiyamı. Oqtay Şirəliyevdən mən şikayət vermişəm prokurorluğa, prokurorluq mənim işimə baxmır. Əcəb işdir. Gözəl nazirimiz var yaman. O saat girən kimi içəri qaçdı, polis çağırdı. Polis, gəl mənə eləyəcək polis, gəl mənə eləyəcək də, cavab verin mənə. O boyda adam ölüb, biriyim vecinə döyür. Yox, vətəndaş gəlib, aksiya keçirdi burada. Nə problem, həkimlər mənim anamı öldürür, gəlsin, cavab versin. Hamısı qaçıb, gizlərin ökirdi kimi. Bu şöbələ. Bəli. 10 yıl işlədə, qardaşım, sözləm işlədə. Gəlsinlər, cavab versinlər, mənim anamın ölümü ilə bağlı. Hamısı gəlib, cavab verəcək. 5 sürdündə, 37 gündür prokuraturaya mən, qardaş, ərizə vermişik, səbuhum əlində deyə, heç kim baxmır işə. 37 gün meyid müayinəsi olar, olmaz axı. Ana deyə bu, yaşlı olar, ağır olar deyənə dərd yalır. Top kimi arvad ayaqlardan infeksiya zarda qanını öldürdülər. Mənim gözümün qabağında damarlarını patladırdılar burada. Yazılar, şikayət eləmişəm mən. Mən indi tələb edirəm, gəlsin cavab versin mənə. Niyə bu ərini qolunu salıb, niyə həbs olunmur bu həkim? Niyə olunmur? Buyur, buyur, buyur. Gədə şikayət bir rəsmə. Hara, hara, eləmişəm. Hər yer eləmişəm. Ərazi üzrə də eləmişəm. Ərazi üzrə. Prokurorluqda deyil, sabuhu məlumdədir, baxmır işə. Kimə, daha kimə ki şikayət edin? Mən yaxşı, indi bəs səsküy qaldırmam. Səsküy qaldırmam, gəlsin cavab versin, mənim anamı niyə öldürüb? Gəlsin, ya o öləcək, ya mən öləcəm. Mən deyirəm bunu. O, həbs olunmasa öləcək. Bax, mən bunu deyirəm burada. Həbs olunub gedəcək, qanunun qarşısında cavab verəcək. Mən öldürüb gedib cavab verərəm qanunun qarşısında. Qanuna qarşı boynum öldürür, hər eləyəcəm. O yaşamayacaq. Ya gəlsin, qanunun qarşısında cavab versin. Qardaş, indi səsküy yaratmaq. Mənim anam... Sakit danışaq bilirsən. Qarş eləyəm, sakit danışaq. Dinləyək sizi. Hə. Buyur. Anam ölür. Mənim anamın qarşısında olsun. İndi tədbir görərik, nə problem yoxdur. Tədbir niyə görülmür? Bax, respublika başqanı. Mən sizə deyirəm ki, gəlin zəhmət olmasa yaxınlaşın ərazidə 12-ci polis şöbəsinə. Dərdinizi danışın. Polis qurban sənə. Qarşısında tədbir görürsün. Yaxşı, indi səsini qaldırmaq. İctimai əsasını. Polisin nə tədbir görəcəyi? İctimai əsasını pozursun. Bax, milləti görsən. Milləti görsən, qaydını çəkmək. İctimai əsayiş də öyrək bu. Çəkin, bilsiniz bu nədir? Bu, o deməkdir ki, həkimlər, vətəndaşlar, açın gözü həkimlərin alçaqlığını görür. Sənin ana rəhmətə gedirsə, rəsmi qaydıda müraciət edir. Eləmişəm. Və gedirsən, bizim yanımızda elə. Mən polisə girməyəcəm. Mən prokurorluq üstündə polis. Polis üstündə prokurorluq. Hərəsi addım-addım. Ayşə, bu işə cinayət çıxdı, prokurorluq baxmalıdır. Polis indidən belə nə edəcək? Yaxşıb materialı polis verib prokuraturaya. Yaxşı, sən burada səsküy yaratma olur. Ona görə gəlsin, cavab versin, onu ilə gedək prokurorluq olqana. Əlindən tutma, falan o prokurorluqa. Onu da gətirəcək. Hə, gəlsin, mən gözləyəm. Gəl, gəl, mən burada bir addım atmayacağım. Bizim işimizdir, valla bizim işimiz budur. Başa düşdüm də. Mən gəlib durmamışıq burada, bizim işimiz budur. Vətəndaş da şikayətçidir. Şikayətçidir, şeydir, vətəndaş müraciət edir də şikayətin hüquq mühafizə orqanlarına gəlir. Eləmişik, mühafizə orqanlarına hamısını eləmişik. Baxın, onlar işincə. Mənim anam yenə deyirəm, yaşda olar deyərəm, əybi yox. Yaşı çatır, 80, 70, 90, 66 yaşında top kimi arvadı burada öldürdülər. Ringer bilirsiniz nədir? 90 köpüyə də aptekdə. Mənə burada ringer aldırırlar. Dövlət başçısı bunlara pul ayırır. Milyonlarla səhiyyəyə pul ayırır. Prezidentin üstünə şər atırlar ki, baxmır səhiyyəyə. Prezident aparatına da yazmışam, onları qınamıram. Onları qınamıram. Niyə görə qınamıram? Çünki orada müraciətlərə biraz gec baxırlar. Yəni 30 gün, 40 gün, yəni müraciətlərin çox olması ilə bağlıdır.
Niye prokurorluk bak bu iş onun icraatında. Respublika baş prokurorluğu, bak şehir prokurorluğu. Hamısı ellerini kollarını salladılar. Bu tullar da elini kollarını salladıp gezir özü için. Niye cinayet mesuliyetine cevap olunmayıp bu? Gelsin Rasim Hakim, gedek hukuk muhafaza organlarına oturak orada yan yana. Mənim adım Məhmədov Rəfi Vaqif oldu. Məhmədov Rəfi Vaqif oldu, anası Rəfi. Ölüm günü de 12. bölmeye müracaat olun. Gel reanimasyada 12. bölmenin işçileri var mı amanamı? Patologiya xidmətinə, şeyə, birliyinə, yarıma bak. Biz prokurorluğa zəng eləmişsiniz. Mən əlbəl getmişəm, ərizə yazıb vermişəm. Bak, şəhər prokurorluğuna ərizə, əlbəl, yazıb bakmışam kutuya. Heç kim bakmışam. Gəl, eləyir, insanlara gecikərsin, mani olmuyor. Gəlin burada koridorda eləyək, gəlin koridorda eləyək. Gel buraya, no, gel buraya, gel buraya. Rasim Hakim gelsin, ben onunla çıkacağım. Gel buraya, fahiş edin. Gel buraya, fahiş edin. Keç burada deyen kaldırdı. Gel buraya. Gel burada danış. Yan bir tane ha. Bir tane, yok yok, bir tane söz diyeceğim. Bir tane, yok bir tane söz diyeyim onlara, turlablara. Orada ben şu muğlalı edemem Rasim Hakim'e. Eylemem. Ben bana öldürdüm, bir daha ben gelip ben cevap vermeyeyim de. Bir daha ben gelip ben cevap vermeyeyim. Şimdi buradan ne yapsın, çık bayra. Görürsen özün çekişe batırsın, özün de cemaatın anasının batırsın, təhkir edin. Yok, o bak, yok, söz söyleyeyim. Həmin o sözü oradan gelme eşittir, söylemeli adamı. Kimi? Neyse dediler orada, ben bildirim ki, istemedim orada. Yok, bildim, bildim. Yok, ben orada... Neyse deyilemse, bunlar onun palojum sildi ya, bunlar. Okey, okey, anladım. Yok. Hamısı, hamısı öz xeyrinə. Durak, ben bari bir tane elementar bir şey deyirəm. Mənim maşınımı, götürdülər, polis saxladı, yol patrulu xidməti saxladı. Dedi ki, maşınımda pedagog var. Mən eləməmişim, alanda elə almışım. Gelmiş, cərmə meydançasını saxlamışım. Cərmə meydançasında gətiriblər, adını siz deyin, ekspert gəlib. Bakşehir yol polisində ekspertiza gəlib. Mənim maşınımı ekspert edirlər. Söktürürlər, orada rezin çıxır. Burada hələ o dəmir parçası, burada adam ölür, canlı insan ölür. Ekspertdə olunub, mən hələ ölümünü bilmirəm ki, mənim anam nədən ölür.